Hər birinizi salamlayıram, əziz şagirdlər. Əziz şagirdlər, bu günləri biz üç bucaq suallarına baxacağıq. Özü də necə suallar? Əvvəlki illərdə düşmüş, buraxılışa və bloka düşmüş suallara baxacağıq. Çox maraqlı suallardır. Mütləq çalışın, işləyin. Bilirsiniz ki, bizim bu bir sualın hazır layihəsində artıq bilməm neçənci videodur. Bu günləri onu bilirəm ki, üçüncü videodur. Bu günləri bundan əvvəl ikisi paylaşılıb. Bugün üçüncü videodur. Əziz şagirdlər, imtihan gününə kimi sizə dəstək olacağım. İşləyin. Bundan əvvəl digər mövzuları paylaşmışam kanalda. Trigonometriya, funksiya, kompleks, oxşarlıq. Bir çox mövzu paylaşmışam. Yəni son illərdə düşən buraxılışa suallar. Və ardıcıl hər gün 2 dənə, 3 dənə video mövzuları paylaşacağım. İnşallah ki, bacaracaqsınız. Əlimdən gələn qədər dəstək olmağa çalışıram. Sizlər də işləyin ki, bu gedib yaza biləsiniz inşallah. Ən azı sizin qədər istəyirəm ki, yüksək nəticə toplayasınız. Gəlin başlayaq. Çalışın ki, birinci özünüz videonu, yəni özünüz birinci növbədə şey eləyəsiniz. Özünüz işləyin, sonra izahına baxın. Deyir ki, düz bucaqlı üç bucağın iti bucağı 75 dərəcədir. Düz bucaqlı üç bucağın iti bucağı 75 dərəcədir. Əlbəttə ki, bura 75-dirsə, 90-75, burada 15 olacaq, 180 olması üçün. Yazıb, bu üç bucağın düz bucaq təpəsindən çəkmiş, hündürlüyə median arasında qalmayacaq. Mən bunların düsturlarını demişdim. Demişdim ki, düz bucaqlı üç bucaqda medianla hündürlüyə arasında qalan bucaq, bu işarə bucaq işarəsi. Həmin o iti bucaqları çıxıb ikiyə bölürdüz. Təbii ki, burada moduldan götürülür də yəni. Amma yadda saxlayın, medianla tən bölən arasında qalan bucaq deyəndə, üz istəyirəm, burada çıxıb ikiyə bölmürdüz. Burada sadəcə olaraq çıxırdız. Amma medianla tən bölən və yaxud da hündürlüklə tən bölən arasında qalan bucaq deyəndə, çıxıb ikiyə bölürdüz. Bunu asan yadda saxlamağın da sizə ipucusunu vermişdim. İpucusu nə idi? Əgər tən bölən varsa, tən bölən bucağı yarıya bölmür. Tən bölən olanda yarıya bölürsüz. Təbii ki, burada alfa ilə beta söhbət o iti bucaqlardan gelir. 90 alfa beta. Yəni, gördünüz ki, medianla tən bölən, hündürlüklə tən bölən, yəni tən bölən adı çəkildisə, bunların fərqinin yarısı, əgər yox, tən bölən yoxdursa, məsələn, medianla hündürlüyü soruşsa, sadəcə olaraq iti bucaqların fərqi bəs edir. Burada da 15 ilə 75-in fərqi 60 dərəcə. Bizdə medianla hündürlüyü arasında qalan bucağı soruşur, orada 60 dərəcə. Bax bu, düsturları da dedim sizə. Növbəti, yazıb iti bucağı 60 olan düz bucaqlı 3 bucağın. Düz bucaqlı 3 bucaqdır, əziz şagirdlər. Yazıb bizə iti bucağı 60 dərəcədir. Üç bucağın kiçik kateti 2-dir. Təbii ki, bura 60, bura 30-sa, düz bucaqlı 3 bucaqda kiçik katet, təbii ki, kiçik bucağın qarşısındakı tərəf kiçik katet olacaq, yəni 30-un qarşısındakı tərəf. Onda 30-un qarşısındakı tərəf 2-dirsə, 60-ın qarşısındakı tərəf 2√3-dür, hipotenuz isə 4-dür, yəni 30 dərəcə bucaq qarşısındakı katetin 2 mislidir. Yazıb bu üç bucağın daxilinə çəkilmiş çevrənin radiusu. Hamınız bilirsiniz ki, düz bucaqlı 3 bucağın daxilinə çəkilmiş çevrənin radiusunun düsturu belə idi də. Katetlərin cəmindən hipotenuzu çıxıb 2-yə bölməliydiniz. Katetlər 2√2√3-dür. Çıxacam hipotenuzu böləcəm 2. Bu da 2√√2, 2-dən 4 çıxanda mənfi 2 olur. 2-yə böləndə √√1 eləyir. Oldu Y variantı. Burada ABC üç bucağında yazıb ki, MK orta xəttdir. MK orta xəttdirsə, bura 5 olduğuna görə AC olacaq 10, çünki orta xəttdirsə 10 yaz. Digər tərəfdən orta xətt olduğuna görə bura A-dırsa, bura da A-dır. Bura B-dirsə, bura da B-dir. Çünki orta xətt tərəfləri yarı bölür. İndi bizə yazıb MB plus BK. MB A-dır, BK da B-dir. Və bunu 6 verib. İndi bizdən üç bucağın perimetrini sorur. Üç bucağın perimetrini tapanda AB tərəfi 2A-dır. BC tərəfi də 2B-dir. Bir də oturacaq 10-dur. Perimetri budur da. İkini də çıxardanda qalır A plus B. Plus 10. A plus B 6 olduğuna görə 2 6'nın 12 plus 10 22. Qutardı getdi. ABC tənbələrin xassəsi. Çox gözəl. Yazıb ki, ABD üç bucaqdır, BD tənböləndir. Lap gözəl. BD tənböləndir. Hamınız bilirsiniz ki, tənbələrin xassəsi necədir? AB 18, BC bir dəqiqə, burası C-dir. BC 20, AC-ni 19 verir. Bütövlükdə bu 19-dursa,
Bura x deyəndə bura 19 minus x olur. Təmbölənin xassəsi nə idi? BD təmbölənin 18-in x-a nisbəti, yəni uyğun şəkildə 18-in x-a nisbəti bərabərdir 20-nin 19 minus x-a nisbətini. Oldu təmbölənin xassəsi. Su. Çarpaz vurub x-i tapırsız cavab çıxır. DC. Hə, bax burada çaşmayın ha. Burada maraqlı məqam var. Bax çoxunun elə səhv elədiyi məqamlardan biri budur. Bax siz burada həll eləyəcəksiniz, x-i tapacaqsınız. Çoxu nə edir? X-i tapan kimi qaçır cavablarda x, yəni x-in qiyməti nədirsə cavablarda onu yazır. Səhv eləyir. Niyə görə? Sizdən x-i soruşmur. Baxın görün sizdən nə soruşur? Sizdən DC-ni soruşur. Biz də DC-yə burada nə demişik? DC-yə 19 minus x demişik. Yəni bizə 19 minus x lazımdır. Ona görə diqqətli olun. Əziz şagirdlər, burada yazıb ki, oturacağı 2 yan tərəfi 3-ə bərabər olan bərabər yanlı 3 bucağın deməli, bərabər yanlı bir 3 bucaqdır. Özü yazıb ki, yan tərəfi 3-dür. Oturacağı 2-dir. Daxilinə və xaricinə çəkimi çevirənin radiuslar hasilini tap. Aha, bunu bilmək üçün o düsturları bilməz. Birinci bilməlisiniz ki, 3 bucağın daxilinə çəkilməyi çevirənin radius düsturu nə idi? R bərabər idi daxilə çəkiləndə. 2S bölünsün A plus B plus C. Bax, daxilə çəkiləndə ixtiyari 3 bucağın və yaxud da bərabər yanlı 3 bucağın daxilinə çevirə çəkəndə onun radius düsturu budur. 2S böl A plus B plus C. Bunun sahəsini tapmaq da çox asandır. Bərabər yanlı 3 bucaq olduğuna görə bu çox asandır. Bərabər yanlı 3 bucağın təpədən hündürlük çəkəndə 1-1 bu şəkildə median olur, həm də hündürlük olur. Pifagora görə BHC 3 bucağında 3-ün kvadratı 9-dan 1 çıxanda 8-ə 2 kökdə hündürlük. Onda sahə nə olacaq? Sahə olacaq, hündürlük, 3 bucağın hündürlüyü 2 kökdir. Vurulsun, oturacağı 2-dir. Böl 2, sahə budur. Perimetrdə nədir? 3, 3, 6, 2, 8. Bu 2 ilə bu 2 ixtisar gedir. 2, 2-nin 4 eləyir, 4-nə 8-i 2, kök 2 böl 2. Deməli, daxilinə çəkimi çevirən radius oldu, kök 2 böl 2. Bəs xaricinə çəkimi çevirən radius düsturu nə idi? ABC böl 4S idi. Burada da ABC, yəni tərəfləri 3, 3, 2-dir. 4 vurulsun, sahədə indi dedik də, hündürlük 2, kök 2-dir. Oturacaq 2-dir, böl 2. Hasilin yarısı. Onda burada da bu 2 ilə bu 2 gedir. Bu 2 ilə bu 2 gedir. Yerdə qaldı, surətdə 3 üçün 9 bölünsün. 4 kök 2. Ümidvarım, səhv eləməmişim. Bizə de deyir ki, radiusların hasilini tapın. Bu balaca R, yəni kiçik R, daxilə çəkilmiş R, kök 2 bölü 2-dir. Burada isə 9 bölünsün, 4 kök 2-dir. Kök 2-lər getdi, 9 bölünsün, 8. Yəni 1,8-də 1 cavab D variantı. Gördünüz, o düsturları bilməlisiniz. Deməli, daxilə çəkilmiş çevirənin radius düsturu budur. 2S bölü A plus B plus C. Xaricə çəkimi çevirən radius düsturu budur. R bərabər ABC böl 4S. Burada x-i tapın. Pifagorda, yəni şifahi Pifagor. Hipotenuz 2x-dir, kvadratı 4x kvadrat çıxılsın. Katet x-in kvadratı bərabərdir. 7 kök 3-ün kvadratı 7-nin kvadratı 49 vur 3. Buradan 4x kvadratdan x kvadrat çıxanda 3x kvadrat bərabərdir 49 vur 3. 3-lər ixtisar getdi, qaldı x kvadrat bərabər 49, x də bərabər oldu 7. Bizdən də x-i soruşdu, ona görə cavab 7. Pifagor deyir ki, düzbucaqlı 3 bucağın katetlərindən biri digərindən 10 cm böyük. Düzbucaqlı 3 bucaqdır. Katetlərindən biri digərindən 10 cm böyükdürsə, katetlərindən biri x-dirsə, o birisi olacaq x plus 10. Və yazıb ki, hipotenuzdan 10 cm kiçikdir. Yəni, katetlərindən biri digərindən 10 cm böyükdür. Onda katetlərindən biri x plus 10-dur, o birisindən 10 cm böyük. Hipotenuzdan da 10 cm kiçikdirsə, bu x plus 20. Və yaxud bunu belə başqa cür belə yaza bilərik. Məncə belə daha yaxşı olar. Gəlin biz həmin katetə x deyək. Onda digər katetdən 10 cm böyükdürsə, digər katet x minus 10-dur. Hipotenuzdan da 10 cm kiçikdirsə, deməli hipotenuzda x plus 10-dur. Belə daha yaxşıdır. Onda Pifagora görə x minus 10-un katetin kvadratları cəmi bərabərdir hipotenuzun kvadratına. Sonra buradan da kvadratları həll eləyib basırsınız. Cavab çıxır. Hipotenuzu tap deyir. X-i tapandan sonra üstünə də 10 gələcəksiniz. Çünki hipotenuz x plus 10-dur. Və cavab. Sonra gəlin, əziz şagirdlər, keçək növbəti suala. Növbəti sualda x-i tapın. Şifahi. Düz bucaqlı 3 bucaqdır, bura 60-dır. 30 dərəcəli bucaq qarşısında qalan katet hipotenuzun yarısıdır. Yəni 14-ün yarısı 7. 60 dərəcəli bucaq qarşısında qalan katetdə 30 dərəcəli bucaq qarşısında qalan katetin kök 3 mislidir. Oldu 7 kök 3. Sonra
Deyir ki, bərabər yanlı üç bucağın, bu bir bərabər yanlı üç bucaqdır. Bərabər yanlı üç bucağın oturacağa çəkilmiş hündürlüyü 20. Yəni, bu 20. Əlbəttə ki, bərabər yanlı üç bucaqda oturacağa çəkilmiş hündürlük həm tən bölən, həm mediandır. Yazıb oturacağın yan tərəfə nisbəti 4/3. Oturacağın yan tərəfə nisbəti. Oturacağı onda 4x deyirəm, yan tərəfə də 3x deyirəm. Niyə görə? Çünki bərabər yanlıdır və oturacağın yan tərəfə nisbəti 4/3 isə oturacaq 4x, bu 3x. İndi baxın. Yazıb 3 bucağın xaricini seçimi çevirən radius. Bayaq var bu düsturu yazmışdım. 3 bucağın xaricini seçimi çevirənin radius düsturu ABC bölünsün 4S'dir. İndi burada A'sı nədir? 3X'dir. B'si 3X'dir. C'si 4X'dir. Tərəfləri yazdım. Bölünsün. 4 vurulsun S. Bəs S nə deməkdir? S də çox sadə. Bunun hündürlüyü 20'dir. Sahəni tapıram da mən. Sahə hündürlüyü vurulsun. Oturacaq. Yəni oturacaq 4x/2. Düzdür də. İndi mən burada bura 2x'dir, burada 2x'dir. Biz buradan x'i tapa bilərik. X'i tapa bilərik. Necə? Pifagora görə BHC 3x'in kvadratından 9x kvadratdan 4x kvadrat 5x kvadrat bərabərdir 20, x kvadrat da bərabər 4. İndi baxın bunun məsələnin gözəlliyinə. Burada x'in 1 ilə bu x'in 1 gedir. 2 ilə də 20 gedir, 10 qalır. Görün surətdə nə oldu? Surətdə 3 var, 3 var. 3 üçün 9, bir də x'i x'ə vuranda x kvadrat. Məxrəzdə isə 4 var, 4 var, 16, bu da 10, 160. Bu yuxarıdakı x kvadratın yerinə 4 yazaq da. Tapmışıq x kvadrat 4. Bunun yerinə 4 yazaq. 4 ilə 160 da ixtisar getdi. Nə qaldı? 4 ilə 160 ixtisar getdi, qaldı. 40 da 9. 40 da 9. Burada nə isə səhv eləmişəm? Nə isə səhv eləmişəm? Hə, bu 4-ün 1-i burada ixtisar gedir. Bir dəqiqə, çox üzr istəyirəm. Biraz səhv getdi burada. Deməli, bu 4 ilə də bu 4 ixtisar getdi. 20 vur 4x/2 idi. 2 ilə 20 getdi 10. Aşağıda 40 qaldı. Yuxarıda 3 üçün 9 vur x kvadrat. Mən düz tapdım x-i. Hə, burada səhv tapmışam da. Burada 20-nin kvadratı olmalıydı. 400. 400-ü də 5-ə böləndə 80 edir. Hə, bu x kvadratın yerinə 80 yazacağım. 80 ilə 40 getdi. 2, 9-un 18. Yəni o düsturdan istifadə edirsiniz. Gətirirsiniz yerinə qoyursunuz. Rahat cavab çıxır. Heç bir əziyyət tələb eləmir. Deyir, oturacağı AB olan bərabər yanlı ABC 3 bucağında. Oturacağı AB-dir. Oturacağı AB-dir. Bərabər yanlı ABC 3 bucağında. Yazıb ki, A və B bucaqlarının tən bölənləri O nöqtəsində kəsişir. Bax, A ilə B-nin tən böləni O nöqtəsində kəsişir. Bunlar tən bölənlərdir. Alfa, alfa, beta, beta. Onda yazıb ki, A, BC 76 olarsa. Onda bu təbii ki tən böləndirsə, daha doğrusu buna da alfa, buna alfa deyəcəm. Çünki tən böləndir, bərabər yanlıdırsa eynidir. Onda burada ABC B bucağıdır. B bucağı 2 alfa bərabər 76-dırsa, alfa bərabərdir 38. Alfa 38 isə burada 38, burada 38. Bizdən AOB-ni buranı soruşur. Təbii ki 38, 38, 76, burada 104-dür də 180-dən çıxanda. Keçək növbəti sualları yazaq. Əziz şagirdlər, keçək növbəti suala. Düzü biraz yoruldum. Bu günləri artıq 3-cü videomu paylaşıram. Demək olar ki, saatlarla da dayanmadan danışıram. Biraz yoruldum. Amma bunları etməliyəm. Çünki bunları mütləq işləməlisiniz. Buna bənzər suallar düşə bilər. Ona görə risk eləmək olmaz. Bunları işləməliyik biz hamısı. Baxın, M nöqtəsi medianların kəsişmə nöqtəsidir. BM 18. Burada bir K deyirəm. Median olduğuna görə yarı bölür. Bax, BM 18 isə MK 9 olacaq. Haradan bildim? Çünki M nöqtəsi medianların kəsişmə nöqtəsidir. Medianlar da kəsişmə nöqtəsində 2-nin bir nisbətində bölünür. Ona görə bura 18 isə bura 9. İndi fikirlərinizi ancaq yönəldəcəksiniz AMC 3 bucağına. Bu düz bucaqlı 3 bucaqdır. Özü verib ki, burada AMCM-ə perpendikulyar. Düz bucaqlı 3 bucaqda da demişdi axı,
median hipotenuzun yarısıdır. Möhtəşəm üsulu qaydası. Bu AMC düz bucaqlı üç bucağında MK medianı 9-sa, burada 9, burada 9, onda AC oldu 18. Topluda var. Burada üç bucağın deyir alfa ve beta bucaqları üçün tangens alfa 4-də 1, kotangens beta 3-də 5 olsa, onun 3-cü bucağının dərəcə ölçüsünü tapın. Tutaq ki üç bucağın bucaqlarını verib. Bura alfadır, bura beta'dır, burada gammadır. Bizdən təbii ki alfa ilə betanı verib gammanı soruşur. Necə eləyəcəksiniz? Gəlin belə bir iş görək. Tangens alfa 4-də 1-dirsə, kotangens beta 3-də 5-dir. Kotangens beta verilibsə, tangens betanı tapa bilərik də, bunun tərsidir. Yəni tangens beta kotangensin tərsidir, 5-də 3-dür. Onda biz burada tangens alfa plus betanı tapa bilərik rahatlıqla. Çünki tangens alfa plus beta tangens alfa plus tangens beta bölünsün 1 minus tangens alfa tangens beta deməkdir. Onda tangens alfa ilə tangens betanın cəmi tangens alfa 4-də 1-dir. Tangens beta 5-də 3-dür. Bölünsün 1 minus 4-də 1 vur 5-də 3. Onda 4-də 1 ilə 5-də 3-ün cəmi 20-də 17. Burada da 20-də 17 eləyir 1. Bu da o deməkdir ki, tangens alfa plus beta bərabərdir 1-ə. Onda alfa plus beta sizə necə eləyir? Bu elə bil alfa plus beta 1-dirsə, 1-i 45 dərəcədə almır. Deməli alfa plus beta 45-dirsə, qammaya da məcbur 135 olacaq 180-də tamamlamaq üçün. Super. Burada metrik münasibətdir. Birinci Pifagora görə bura 3, bura 4 isə bura 5-dir. Metrik münasibətə görə. Onda sinus alfa nəyə bərabərdir? Qarşı katet bölü hipotenuz. Sinus alfa heç lazım deyil bizə. Sinus beta lazımdır bizə. Sinus beta nəyə bərabərdir? Qarşı katet 4-dür bölü hipotenuz. Sinus beta tapdıq. Kosinus alfa nəyə bərabərdir? Kosinus alfa isə bitişik katet 4 bölü 5. Bunların da cəmi 5-də 4, 5-də 4, 5-də 8. O da eləyir 1,6. Burada bax yazıb ki ABC düz bucaqlığında C düz bucağı 90-dır. Bunu 90 verib. CD özü də bu da hündürlükdür. CD də AB perpendikulardır. AC-ni 5 verib. BC-ni 2 verib. Yazıb ki BD böl AD. BD böl AD. Bu düsturdur da. Əgər düz bucaqlı üç bucaqda, düz bucaqlı üç bucaqda hipotenuza hündürlük çəkilibsə, onda həmin o hündürlüyün ayırdığı hissələrin nisbəti, yəni bizdən BD-nin AD-yə nisbətini soruşur. Bu, həmin o hündürlüyün ayırdığı hissələrin nisbəti, həmin o ayırdığı hissələrin uyğun şəkildə katetlərin kvadratları nisbətinə bərabərdir. 4 bölü 25. Burada yazıb ki, ABC 3 bucağında AB BC-yə bərabərdir. Yəni, bərabər yanlı 3 bucaqdır, 8-8. MN də orta xəttisə bura 4-dür. Orta xətti olduğuna görə burada 4, burada 4, burada 4, burada 4. Niyə görə? Daha doğrusu, bu BC 8-dirsə, N nöqtəsi buranı 4-4 bölür. Çünki orta xətt yarı bölür. Perimetrdə 19-dursa, bura 8, bura 8 olduğuna görə 16-dırsa, bura bütövlükdə 3 eləyir. Bizdən də ABC-nin... Hə, səhv dedim mi burada? Nəyin perimetrini verib bizə? Bizə yazıb ABNM-in ABNM-in perimetri 19-dursa ABNM-in də bura 4, bura 4, 8, bura 8, 16, orada bura 3-dür. ABC-nin perimetrini soruşur. Onda burada 3 olacaq. Çünki M nöqtəsi, orta xəttin nöqtəsi olduğuna görə yarı bölür. ABC-nin perimetri 8, 8, 16, bu da 6, 22. Maraqlı sual idi, əziz şagirdlər. Burada bərabər yanlı üç bucağında AD deyir tən bölən C 72. Deməli birinci bərabər yanlıdırsa bura 72-dirsə A bucağı da 72-dir çünki bərabər yanlıdır. Onda AD tən bölənsə bura 36 bura 36. Onda 180-də tamamlamaq üçün bura 72 bura 36-sa bura 72 olur. 180-də tamamlamaq üçün bura 72-dirsə bura 108-dir və 180-də tamamlamaq üçün burada 36 olur. Buradan görürəm ki AD AC-yə bərabərdir 72-72 olduğuna görə. Digər tərəfdən də AD həm də BD-yə bərabərdir 36-36 olduğuna görə. Bizə AC-ni 8 verdiyinə görə AC AD-yə bərabərdir bura 8. AD də BD-yə bərabər burada 8. Bizdən də soruşur ki AD ilə BD-nin cəmi 8 ilə 8-in də cəmi 16. Deyir ki
Oturacağı 17 olan bərabər yanlı 3 bucağın. Oturacağı 17 olan bərabər yanlı 3 bucağıdırsa yan tərəfə x. Deyir ki, yan tərəfini ala biləcək ən kiçik tam qiyməti tapın. Əlbəttə ki, hamınız bilirsiniz ki, 3 bucağın 2 tərəfi, 3 bucağın 3-cü tərəfi digər 2 tərəfin cəmindən kiçik fərqindən böyük. İndi yan tərəfini ala biləcək ən kiçik tam, x-in ən kiçik qiyməti əlbəttə ki, burada 2x 17-dən böyük olduğuna görə x-in ən kiçik qiyməti burada 9 olacaq. Çünki x-ə 8 versə 2 8 16 17-dən böyük deyil. 8 ödəmişsə 9-dur ki, ən kiçik. 2 9 18 17-dən böyük olur. Ən kiçik də 9. Burada yazıb ki, A bucağı, B bucağı, bir də BCD bucağı 220. Baxın, A bucağına bir alfa deyirəm, B bucağına bir beta deyirəm. Onda 3 bucağın xarici bucaq qaydasına görə BCD olacaq alfa plus beta. Çünki BCD xarici bucaq bərabərdir özünə qonşu olmayan iki daxilin cəmi. İndi bizə yazıb A bucağı alfadır, B bucağı betadır. Bəs BCD bucağında tapdıq ki, elə alfa plus beta deməymiş. 220. Onda burada 2 dənə alfa var, 2 dənə beta var. 220-yə bərabərdirsə alfa plus beta da nəyə bərabərdir? 2-yə böləndə 110. Alfa plus beta 110-dursa, onda bunun yanındakı bucaq nə olacaq? 70-də, çünki 180-də tamamlamaq üçün. Bizdən də BCA-nı soruşurdu, oldu nə qədər? 70. Burada kosinuslar teoremi. Bax, ABC 3 bucağı verilib bizə. Yazıb ki, BC 5, AC 6, AB 8. Bizdən A bucağının kosinusu. Alfa deyirəm, A bucağına alfa deyirəm. Kosinuslar teoreminə görə alfanın qarşısındakı tərəfin kvadratı bərabərdir. 8 ilə 6-nın kvadratı 64 bölüsü 36 çıx. 2 vur 8 vur 6 kosinus alfa. Onda 2 8-in 16 6'ya 96 kosinus alfa bərabərdir. 64 ilə 36 100'dir. 100'dən də 25 sonu 75. Kosinus alfa bərabərdir 75 böl 96. Sonra bunu da sadələşdirirsiniz. 2'ye böləndə 2'ye bölünmür. 3'ye böləndə 32, 25 olduğu yer var. Burada da deyir ABC 3 bucağın tərəfləridir. Hansı şərtlə ödənişdə bu 3 bucaq düzgündür? Düzgün 3 bucaq nəyə deyilir? Bərabər tərəfli 3 bucağa düzgün 3 bucaq deyilir. Yəni ABC bir-birinə bərabər olanda düzgün 3 bucaqdır. Əziz şagirdlər, bugün bu qədər, çox yoruldum. Deməli, bu günləri 3 dənə video paylaşdım. 3 dənə videomuz oldu. Deməli, çevriyə aid oldu. 3 bucaqlara aid oldu. Sonra hansına aid oldu? Çevrə, 3 bucaqlar, bir də oxşarlıq, hərəkət oxşarlıq aid. Bu günləri 3 dənə video paylaşmışam. Hər birini işləyin, imtihanda onlara bənzər suallar düşəcəkdir. Özünüzü həyəcanlandırmayın, inşallah yaxşı olacaq. Uğurlar sizə, sağ olun.